Hökumət son illər qeyri neft sektorunun inkişafına dəstək verdiyini deyir. Bu günlərdə prezident Zirədə İstixana kompleksinə baş çəkib. O kompleksə ki, hökumət hər tərəfli dəstək olur, güzəşt və yardımlar eləyir. Bu qədər dəstəyin arxasındakı səbəbə bəlkə bu kiçik araşdırma işıq sala bildi. Prezident İlham Əliyev dekabrın 4-də Zirədə Bakı Aqropark MMC-yə məxsus istixanaya baş çəkib. Şirkətin işini dövlət başçısına sahibkar Səməd Qurbanov və iqtisadiyyat naziri Şahin Mustafaev təqdim etdi. Osmanət Qurbanovçu həm də prezident İlham Əliyevin qızı Arzu Əliyevanın həyat yoldaşıdır. Verilən məlumata görə Bakı Aqropark bu istixananın birinci mərhələsinin tikintisinə 22 milyon manata yaxın pul xərcləyib. Onun da 10 milyon manatı sahibkarlığa kömək Milli Fondunun güzəştli kreditidir. Amma bu cür kreditləşmə Bakı Aqropark MMC-yə dövlətin yeganə dəstəyi deyil. Azadlıq Radiosunun apardığı qısa araşdırmada məlum olub ki, 2016-cı ilin fevralında bu şirkət Azeco Farmad ilə qurulub. İtçay bundan öncə Azərlıq həmin Azekofarm şirkətində 5 milyon manatlıq elektrik enerjisi ilə təmin edib. Bu ilin avqustunda istehsalat başlayanda şirkətin adı dəyişdirilərək Baku Aqropark MMC-yə çevrilib. İqtisadçı Natiq Cəfərlidir ki, yatırımları dövlət kredit şəklində verib və qaytaracaqsa burada qəbahtlı bir şey yoxdur. Normal ölkələrdə bizneslərin yaranmasında maraqlı olan hökumət ona dəstək verir. Qanun çərçivəsində ya vergidən azad edir, ya da torpaq sahələrini pulsuz verir. Ekspert bildirir ki, Azərbaycanda durum biraz fərqlidir prezident belə ziyarət edibsə, deməli çox yüksək səviyyədə o kompleksə diqqət var. İgası varsa tapşırıq da var. Tapşırıq varsa da qanunvericilikdə nə yazılmasından asılı olmayaraq o tapşırıqə uyğun da hərəkət edir. Amma dediyim kimi çox təəssüf ki, belə bir pis praktika var ki, çox zaman ayrılmış kreditlər çox zaman geri qayıtmır. Hələlik bu biznesə dövlət qurumlarının bu şəkildə dəstəklə bağlı hakimiyyət təmsilçilərindən hər hansı şərh yoxdur.